Seçkisiz bir ölkədir Azərbaycan və təəssüflər olsun ki, 9 fevral bunun növbəti dəfə möhürünü vurmuş oldu. Yəni, əgər bu barədə bizə deyilirdisə, əgər bu barədə bizə siyasətçilər deyirdisə, bugün bunu öz dərisində, öz yaxasında, öz üzərində hiss edən bizim vətəndaşlarımız oldu. Mindən artıq namizəd. Çox acınacaqlıdır onların çıxışlarını eşitmək. Biri hətta bir video yayıbdır ki, Məzahir Pənahov və yaxud Prezident İlham Əliyev, xahiş edirəm mənim bu seçki dönəmində xərclədiyim pulları heç olmasa mənim özümə qaytar. Heç nə istəmirəm, mən deyir, bir də qələt eləyərəm bu seçkiyə getmərəm və sizə inanmaram. Amma bu seçki məsələsi düzəlməyincə Azərbaycan düzəlməyəcək. Yəni biz nə qədər istəsək də, nə bilim, nə qədər büdcəyə pul daxil olsa da, yaxud neft-qaz gəlirlərinə nə qədər pul daxil olsa da, yalnız seçki vasitəsilə seçilən bir hakimiyyət həqiqətən milli siyasət yürütməyə, vətəndaşın maraqlarını ilə hesablaşmağa məcbur olacaq. Ona görə də bugün siz özünüz də bunun şahidisiniz ki, nə qədər neft-qaz gəlirləri gəlir, amma vəziyyətimiz dəyişmir, bizi təsirləndirmir. Yəni, İlham Əliyev dönə-dönə ədalətli bölüşmədən danışır ki, vətən sərvətlər əhali ilə bərabər bölüşdürülür. Siz bunu hiss etmirsiniz, bunu heç kəs hiss edə bilmir. Ona görə ki, yoxdur bu. Çünki ölkəyə gələn bu gəlirlərdən yalnız bir ovuc adam faydalanır. Bu da hakimiyyətdə oturanlardır. Və Azərbaycan kimi ölkə, vətəndaşı ac, amma məmuru isə yağ içində üzən, milyardlara sahib olan ölkə bunun tipik bir nümunəsidir. Ölkəyə nə qədər pul gələcəksə, bundan vətəndaş faydalanmayacaq. Bizim gördüyümüz o dırnaqarası faydalar, o kosmetik dəyişikliklər ölkədə vətəndaşın vəziyyətini əsla dəyişmir. O qaydanda yenə də öz güzaranına, öz soyuducusuna qayıdır və televizorunda bir Azərbaycan görür, öz soyuducusunda isə başqa bir ölkənin vətəndaşı olduğunun fərqində olur. Ona görə biz bu deputatlara baxanda, bu dırnaqarası seçilən, təyin olunan deputatlara baxanda, onlar bizə nə vəd edirlər, onlar da bizə heç nə vəd etmirlər. Onların heç birisi bizim bu kanalda səsləndirdiyimiz bu təklifləri dilə gətirə bilməzlər. Onlar buna heç vəd də etmirdilər. Və ona görə də bu kreslanı tutduqdan sonra da əksəriyyəti 70% köhnələrdir. Onlar əvvəldə olduğu kimi davranacaqlar. Təzələrə gəldikdə isə, məsələn, kimdən biz nə uma bilərik? Biz Elkin Qadirlidənmi nail olmayınca bu saxtakarlığı edənlər, həm yuxarıdakı sifarişçilər, himayədarlar, həm aşağıdakı icraçılar cəzasına çatmasını tələb etməyincə vəziyyəti dəyişə bilməyəcək. Bu parlament deyildir. Bu seçki olmadığı kimi.